Hörmətli tamaşaçılar, axşamınız xeyir olsun. Açıq dərsin xüsusi buraxılışı abituriyentin hədəf saatında xoş gördük. Xatırladıram ki, ayda bir dəfə olmaqla hədəf kursları və ictimai televiziyanın birgə layihəsi çərçivəsində sizin qarşınıza çıxacağıq və məqsədimiz abituriyentlərin hazırlaşdığı müddət ərzində üzləşdikləri çətinliklərdə onlara yardım etməkdir. Bu dəfəki mövzumuzu isə minlərlə abituriyentin təhsil aldığı özəl təhsil sektoru olan kurs və kursçuluğa həsr etmişik. Hədəf kurslarının timsalında təhsildə hazırlıq kurslarının rolundan danışacağıq. Qonaqlarımız Emin Sadiqov, hədəf kurslarının icraçı direktoru, Elxan Nəcəfov, hədəf kurslarının direktor müavini, Məhəmməd Xan Kişiyev, hədəf kurslarının filial direktoru, Elvin Əliyev, hədəf kurslarının direktor müavini. Hoş gəlmişsiniz, salamlayırıq sizi və ilk olaraq istərdim ki, Elxan müəllim, bu sualınızı cavablandırasınız. Ümumiyyətlə, bugün ölkəmizdə xeyli sayda kurs var. Sözün əsl mənasında kurs deyəndə bizim gözümüzün qarşısında nə gəlir? Ümumiyyətlə, kursların keyfiyyət göstəriciləri nələrdir? Bunu sizdən eşidək. Buyurun. Axşamınız xeyir. Mən ilk öncə təhsil ilinin başlanğıcı münasibəti ilə bütün müəllimlərimizi, şagirdlərimizi, həmçinin valideynlərimizi təbrik edirəm. Və arzu edirəm ki, bu yeni tədris ili vətənimiz üçün, millətimiz üçün və ən önəmlisi də şagirdlərimiz və təhsilimiz üçün xeyirli olsun. Və suala gəldikdə qeyd etdiyiniz kimi artıq ölkəmizin təhsil sektorunda demə ola yüzlərlə artıq kurslar var. Və bu kursların fəaliyyətində də sözsüz ki, qaçılmaz hal onlar arasında olan rəqabətdir. Və bu rəqabətdə öncül olmaq, önə çıxmaq üçün isə hər bir kursun dərsindəki olan və ya da dərs rejimində, iş rejimində olan keyfiyyət üstünlüyüdür. Kursun keyfiyyət üstünlüyü hal-hazırda ən çox müşahidə olunan nədir? Həmin kursda olan tədrisin sistemliliyi, idarəçiliyin sistemliyi, ən əsası çox mükəmməl şəkildə hazırlanmış tədris proqramları, dərs vəsaitləri, biliyi tədris etmək və biliyi qiymətləndirmək meyarlarının düzgünlüyü və bu bacarıqlara, bu imkanlara sahib olan kurslar bu kursuluq işində daha öncül olan kurslardır. Və biz də öz tədris sistemimizdə və tədris fəaliyyətimizdə bu meyarların hər birinin öhdəsindən gəlmək və ildən-ilə də bu meyarların üzərinə nələrsə qoymağa çalışırıq. Və bu ən çox da özünü göstərir bizim dərs vəsaitlərimizdə. Proqramlarımızı daha da sistemli etmək və bunları daha da ictimailəşdirmək üçün əlimizdən gələnləri edirik. Dərs vəsaitlərimiz tamamilə yenilənir hər il. Həmin dərs vəsaitləri ilə şagirdlərimiz təmin edilir. Hansı ki, bu dərs vəsaitləri qəbul proqramlarında olan mövzuları tamamilə əhatə edir və dərs vəsaitlərinə uyğun olaraq həmin mövzuları tamamilə əhatə edən test topluları şagirdlərə verilir və ictimaiyyətə ötürülür. Test toplularında da düşən, orada istifadə olunan test tapşırıqları qəbul suallarını əhatə eləyə biləcək. Yəni, qəbulda düşən suallara alternativ ola biləcək 4-5, bəzilərində isə ondan artıq analog testlər formasında qoyulur. Kursçuluqla bu müasir dövrdə abituriyent hazırlığı, ona bilin öyrədilməsi ilə məşğul olan istənilən şəxslər bilir ki, hər bir fəndən şagird ən azı 3000-dən artıq test işləməlidir, hər bir fəndən. Və bizim üçün isə bu rəqəm artıq 3000-i, 5000-i keçibdir. Əlimizdə olan vəsaitlər, test topluları, sınaq imtahanlarımız bizə imkan verir ki, biz həmin rəqəmin 2 qatını, 3 qatını timsalında şagirdə testləri mənzimsədək. Və digər bir halda isə sualın ikinci qisminə gəlsə, kursların rolu nədir? Əvvələ qayıtmaq istəyirəm, nitqimin, ki, kurslar çoxdur, rəqabət var. Və kursların olması bir zərurətdən yaranmış bir haldır və öz rolunu, öz funksiyasını ödəmək üçün imkanlarından istifadə edir. Şagird orta məktəb tədrisindən ayrılmadan həmin tədrisini almaqla öz biliyinin üzərinə bilik əlavə etmək üçün müraciət edir könüllülük əsasında və kursun müəllimləri, bu işin içərisində vaxt ayıran və peşəkar müəllimlər həmin şagirdlərə tədris almağında yardımcı olur. Mənə elə gəlir ki, hal-hazırda kurslar tədris və təhsil məsələlərində
mümkün qədər öz öhdəsinə düşən müsbət mənada rolu oynayırlar və biz də bu baxımdan öz öhdəmizə düşəni yaxşı başa düşürük və nəticələrimizlə artıq bu ictimaiyyətə elan olunur və biz yəqin ki, veriliş ərzində də bu haqda danışacağıq. Öz rolumuzun öhdəsindən daha yaxşı gəlmək üçün əlimizdən gələn edirik. Yəni, məqsəd, rol ancaq təhsilə və tədrisə əlimizdən gələn köməyi və yaxud da ki, işimizi göstərməkdir. Çox sağ olun, təşəkkür edirik və qeyd edeyim ki, hədəf kurslarının keçdiyi yolla bağlı eyni zamanda bir kursun Azərbaycan təhsilinə hansı töhfələri var. Bunu da bir balaca araşdırmağa çalışdıq. Yəni, bir kursun keçdiyi yolun timsalında çalışdıq ki, bu məsələlərə bir balaca da olsa aydınlıq gətirək. Eyni zamanda kurs əlavə hansı layihələr həyata keçirə bilər, əlavə abituriyentlərin hazırlığı ilə yanaşı, başqa hansı ictimai layihələrdə özünü ortaya qoya bilər, öz fəaliyyətini göstərə bilər. Buna növbəti sujetdə cavab tapacağıq və sujeti izlədikdən sonra isə söhbətimizi davam etdirəcəyik. İki ildə rəsmi qeydiyyatdan keçirək fəaliyyətə başlayan hədəf kursları qısa bir zamanda Azərbaycanın özəl təhsil sektorunda böyük uğura imza ataraq yüzlərlə abituriyentin məqsədinə çatmasında çətin bir missiyanı öz üzərinə götürüb. Artıq 8 ildir fəaliyyət göstərən hədəf kursları ötən dövr ərzində milli təhsil brendi kimi özünü təsdiqlədi və xeyli nailiyyətlərə imza attı. 90-cı illərin əvvəllərində daha çox xaricdən gələn şirkətlərin Azərbaycanda təhsil, belə deyək ki, özəl təhsil bazarına girməsi prosesi formalaşmışdı. Açığı hamımızın içində olan bir hiss var da, kənardan gələnlər xarici sərmayə əsasında formalaşan təhsil bazarı daha yaxşıdır və daha istəyimizcədir. Amma bizim bu təhsil sektoruna girməkdə açığı mənim üçün bir önəmli məsələ ondan ibarət edir ki, biz daha yaxşısını bacara bilərik və biz milli brend olaraq heç bir xarici sərmayə əsasında formalaşmadan, heç bir xarici proqram əsasında formalaşmadan biz öz azərbaycanlı müəllimlərlə, azərbaycanlı komanda ilə mükəmməl bir iş çıxarda bilərik. İdeyalar böyüdü, arzular böyüdü və o arzu ilə yola çıxdıq. Yarandığı gündən daima müasir təhsilin tələblərini özü üçün vacib edən hədəf kursları sadəcə bir hazırlıq kursu kimi yox, həm də bir təhsil mərkəzi kimi fəaliyyət göstərdi. Tələbə qəbul üzrə dövlət komissiyası proqramlarını və universitetlərə qəbulun tələblərini dərindən bilən, eyni zamanda son illər kurikulum layihəsinin qiymətləndirilməsini hazırlayan, milli məsləhətçilərin də təmsil olunduğu təcrübəli müəllimləri ətrafında birləşdirən hədəf kursları gələcəkdə bu tədris müəssisəsinin doğru və effektiv iş prinsipləri ilə irəliləməsinə güclü təkan oldu. Gənc və dinamik bir komanda ilə yola çıxan hədəf kursları 3 il ərzində öz şagirdlərinə əlavə olaraq kursda çalışan müəllimlərin hazırladığı xüsusi vəsaitlərlə dərs keçməyə başladı. Təkcə abituriyent, magistr və digər istiqamətlər üzrə hazırlıqla yanaşı bir çox sosial əhəmiyyət kəsb edən layihələri həyata keçirən hədəf kursları ötən illər ərzində gənc nəslin maarifləndirilməsində əhəmiyyətli işlər görüb. 8 il müddətində, artıq 8 illik bir yaşımız var, biz bu müddətdə fənlərin dostluğu olimpiyadası kimi bir olimpiyada təsis elədik və bu olimpiyada, deyim sizə, dünyada analoğu olmayan bir olimpiyadadır ki, bunun məqsədi bir sualda bir neçə fənnin inteqrativ şəkildə təqdim olunmasıdır. Bu da kurikuluma verilən birbaşa dəstək idi ki, həmin ərəfədə inteqrativ dərs modellərinin hazırlanması, inteqrasiya fənləri arası əlaqənin möhkəmləndirilməsinə mütəxəssislərin çox böyük hörmət və məhəbbətini, rəğbətini qazandı bu olimpiyada. Artıq 6-cını bu il keçirəcəyi hazırlaşırıq. Azərbaycan Respublikası Təhsil Nazirliyinin mütaliəyə marağın artırılması ilə bağlı atdığı addımlara dəstək olmaq məqsədi ilə ötən il hədəf kursları 25 aprel oxu gününü keçirdi. Minlərlə şagird bir məkanda kitab oxudu, kitablarını bir-birinə hədiyyə edib bir kitab bayramı yaşadı. Hədəf kursları 7 ildir ki, müəllimləri 2 mərhələdən ibarət müsabiqə yolu ilə qəbul edir. Son 3 ildir ki, hədəf kurslarının müəllim qəbulu imtihanında iştirak edib, kursda işləmək istəyən müəllimlərin sayı 1000 nəfəri keçir. Müsabiqədən keçən müəllimlər avqust ayında pedaqoji seminarlara cəlb olunur. Təlimlərdə təkcə kursçuluq təcrübələri deyil, müasir təhsilin tələbləri, metodologiya və psixoloji təlimlər keçirilir. Bugün hədəf kursları Azərbaycanda yeganə kursdur ki, hazırlığın bütün istiqamətlərində proqram və vəsaitlərlə tam təmin olunur. İstər məktəbəqədər hazırlıqda, istər abituriyent hazırlığında, istər magistr hazırlığında, istərsə də orta ixtisas məktəblərinə hazırlıqda hədəf kursları öz şagirdlərini kitablarla təmin edir. Qarşımızda qoyduğumuz məqsədlər daha nələrdir deyəndə hamımızın qarşısında birinci olaraq keyfiyyətli təhsil, dəyərli vətəndaş yetişdirmək çox önəmli amildir. Bugün onun üçün də çalışırıq. Fəaliyyətə başladığı dövrdən bugünə qədər qəbul nəticəsini nəzərdən keçirməklə hədəf kurslarının təhsildəki uğurlarını görmək mümkündür.
Mən Ağızadə Vüsal. Hədəf kurslarında hazırlaşaraq 678 bal toplamışam və hal-hazırda Dövlət İdarəsi Akademiyasında oxuyuram. Mən Tağıyeva Nuranə. Hədəf kurslarında təhsil aldım və qəbul imtihanda 685 balla Ad Universitetinə qəbul oldum. Mən Əliyev Rəşid. 672 balla Bakı Aliyyə Məktəbinin Nəfqaz Mühəndisi ixtisasında daxil olmuşam. Mən Nahid Mehdiyev. Hədəf kurslarında təhsil aldım. 645 balla Qafqaz Universitetinə daxil oldum. Mən Aytan Hüseynli, hədəf kurslarında hazırlaşaraq 670 bal toplayıb Ad Universitetinin Dövlət İctimai Münasibətlər Fakültəsinə daxil oldum. Mən Sevinç Məmmədli, hədəf kurslarında təhsil alaraq 643 bal topladım. Mən Sadıq Ləman, hədəf kursları sayəsində qəbul imtahanda 687 bal toplayaraq Ali Neft Məktəbinin kimya mühəndisi ixtisasına daxil olmuşam. Mən İlhamə Qasımzadə, hədəf kurslarında təhsil alaraq 664 bal toplamışam. Böyük hədəfi olan abituriyentlərə hədəfi seçməyə tövsiyə edirəm. Əməyin, fədakarlığın və məsuliyyətin nəticəsidir ki, ötən il hədəf kurslarında abituriyentlərin qəbul göstəricisi 86%, magistrlərin isə 98% olub. Bəli, sujeti izlədi və sujetdən də göründüyü kimi bir kurs təhsil verməklə yanaşı, eyni zamanda gənclərin sosial layihələrə cəlb olunması, onların daha doğrusu özlərini yaxşı bir şəkildə ifadə eləməsi, sosiallaşması üçün müəyyən tədbirlər həyata keçirilməlidir. Bu, hər halda hər bir vətəndaşın borcudur ki, bu işlərə öz qatqısını əsirgəməsin. Davam eləyək. Emin müəllim, mən istəyərdim ki, günümüzün reallığı ilə bağlı danışaq. Belə ki, bu gün abituriyent yüksək nəticə göstərmək istəyirsə, ya repetitor yanında hazırlaşmalıdır ya da ki kursda hazırlığa getməlidir. Ümumiyyətlə kursda hazırlaşmağın üstünlükləri nələrdir? Bunu sizdən eşidək. Bir daha axşamınız xeyir Orxan müəllim, bütün tamaşaçılarımızı da salamlayırıq. Xoş gördük axşamın vaxtında. Deməli, kursçuluq və belə deyək də repetitorluq arasındakı fərqin avantajları çox böyükdür. Bunu artıq biz dəfələrlə valideynlərlə də o söhbətimizdə deyirik, şəxsi öz aramızda danışıqlarımızda da bunu çatdırmaq istəyirik. Repetitorluq və kursçuluq ikisi də eyni zamanda başlamış bir prosesdir Azərbaycanda. Son ötən illərə baxsaq, arxada qoyduğumuz 20 ilə baxsaq. Amma kursçuluğun bugünkü gün Azərbaycan təhsilində önəmi ondan ibarətdir ki, həm valideyn və həm şagird üçün. İstənilən halda bir maddi baxımdan və zaman baxımdan və abituriyentin bir il müddətində verilən tədris proqramını yerinə yetirməsi üçün çoxlu zamanı və çoxlu oxuması üçün imkanlar yaranmalıdır. Bu da kursun yaratdığı şəraitdir. Kurs olaraq bizim öz fəaliyyətimizdən deyək, həftənin 3 günü və 16 saat, 18 saatlik dərs proqramını verməklə bir şagirdin gəldiyi günlərdə həftənin 3 günü gəlməklə gün ərzində 6 saat tədris proqramı keçir. Bu da zaman baxımından yerdə qalan həftənin 4 gününü özünə ayırması və dərslərin daha geniş oxumasına imkan yaradır. Amma fərdi repetitorluğa müraciət edən tələbələrin, şagirdlərimizin ən böyük çətinliyi odur ki, müxtəlif istiqamətlərə üz tutması, o da şagirdin zaman baxımından, yorğunçuluq baxımından, zehni yorğunçuluğun olması yekunda nəticəsinin aşağı düşməsi ilə olur. Və maddi baxımdan baxdıqda, bugün artıq hər kəsə məlumdur ki, repetitorların aldığı məbləğlərlə kursun aldığı məbləğ arasında maddi baxımdan böyük valideynə dəstək olur. Günümüzün reallığı və 5 fəndən və üstəgəl də istənilən halda kursun verdiyi belə deyək də, güvən baxımından bir valideynin şagirdi kursa üz tutduğu zaman bütün məsuliyyətini şirkət olaraq öz üzərinə götürür və bu şirkət üzərinə götürdüyü zaman hər bir addımını yəni oxudu, oxumadı, tapşırıq yerinə yetirildi, dərsə gecikdi. Bunlarla valideynə məlumat verməklə valideyn də artıq bir rahatçılıq yaratmış olur. Kursun önəmi bu işdə bu baxımdan çox böyükdür ki, bununla bağlı çox geniş danışmaq olar. Amma mən qısaca deyim ki, kursun zaman və maddi baxımdan valideynlərə verəcəyi üstünlüklər çoxdur. Və üstəgəl biz sosial layihələrlə bağlı danışdıq. Bir kursun işi sırf təhsil verməklə keçmir və cəmiyyət arasında şagirdlərin bir-birinə münasibəti və elə bəzən elə hallar olur ki, abituriyentlər gəlir, müəllimlər sinifdə danışdırmağa belə sövqələsələr də adam cavab vermək istəmir. Amma bir müddətdən sonra 10 aylıq kurs müddətində artıq bir cəmiyyətə hazırlanmış olur. Ən böyük məsələlərdən biri də budur ki, bir şagirdin istənilən halda cəmiyyətə biz sabah tələbə olacağımız müddətdə xalq arasında olacaq, tələbələr arasında olacaq və ünsiyyət problemlərimizi aradan qaldırmış olacaq. Yəni bunun əhəmiyyəti də bundan ibarətdir.
Və mən istəyərdim ki, elə bu məqamda valideynlərlə hansı formada əlaqə qurursunuz və valideynləri övladlarının bilik və savad səviyyəsi ilə bağlı necə məlumatlandırırsınız? Bu sualı mən istəyərdim ki, Məhəmməd müəllim cavablandırsın. Buyurun. Yəni, valideyn abiturient övladı əgər varsa, yəni hazırlaşan övladı varsa, o övladının davamlı olaraq nəticələrin əldə etməlidir. Və bunu hansı bir formada valideynlərə çatdırırsınız? Buyurun. Zəhmət olmasa, digər mikrofona danışaq. Buyurun. Kurslarda belə orta ümumi təhsil məktəblərində olduğu kimi qiymətləndirmələr aparılır. Təbii ki, günlük qiymətləndirmələr müəllimlər tərəfindən şagirdlərin bilik səviyyəsi yoxlanılır. Onların bilik, bacarıq və vərdişlərin daha mükəmməl olması üçün olan işlər görülür. Və eyni zamanda bu proseslər hər biri valideynlərə gizlin qalmır. Yəni, kurs, valideyn və abituriyent arasında olan əlaqə sıxdır. Abituriyentin oxu tərzi, dərslərə necə hazırlaşması, verilən test tapşırıqlarının nə qədər yerinə yetirilməsi, digər bütün amillər anındaca valideynlərə xəbər verilir. Yəni, bu telefon zəngləri vasitəsilə və yaxud birbaşa valideynlərlə görüşmələrdə aylıq keçirilən valideyn iclaslarında tam şəkildə valideynə məlumat verilir bu haqqda. Çox sağ olun, təşəkkür edirəm və əziz tamaşaçılar, siz bizimlə canlı ünsiyyət qura bilərsiniz. Bizim verilişimiz canlı olaraq efirə yayımlanır və 404-1165 nömrəsinə zəng vurmaqla bizimlə təmas qura bilərsiniz və öz fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Mən istərdim ki, Elvin müəllim, abituriyentin hazırlaşdığı müddət ərzində onun psixoloji cəhətdən hazırlanması da əsas şərtdir. Bir təhsil verən qurum olaraq, bu işi necə qurursunuz və hansı təcrübələrdən faydalanırsınız, yararlanırsınız? Buyurun. Çox sağ olun, Orxan müəllim. Deməli, biz kursa dərs demək üçün müəllimləri seçdiyimiz zaman müəllimin savadı, müəllimin bacarığı, müəllimin dərs metodikası ilə yanaşı, onun şagirdlərə yanaşma tərzi, tədris psixologiyasını necə bilir, bunlara da önəm veririk. Bizdə kursda, tədrisdə bütün qruplarda qrup rəhbəri və ya sinif rəhbəri deyən bir aparat yaratmışıq. Yəni, hər bir sinif rəhbəri də vaxtaşırı öz sinifində olan şagirdlərə psixoloji söhbətlər eləyir, onlara müəyyən dəstək verir. Çünki bizdə şagirdlər orta məktəbin son 2 ilini kurslara gəlirlər və kifayət qədər gərgin bir şəraitdə hazırlaşırlar. Həm orta məktəb dərsləri, həm digər işləri, həm valideyn baskısı, həm cəmiyyətin baskısı, həm dərslərin ağırlığı. Şagirdlərimiz kifayət qədər gərgin olur və biz də istər öz müəllimlərimiz tərəfindən, istərsə də vaxtaşırı bir neçə psixoloji konsultasiya mərkəzləri var, onlarla müqaviləmiz var. Oradan psixoloqları dəvət edirik. Onlar bizim şagirdlərlə vaxtaşırı söhbətlər aparırlar. Özünə inamı qaldırmaq üçün, qaytarmaq üçün müəyyən söhbətlər olur. Heç təsadüf deyil ki, son 3 ildir, hər il ard-arda, tədris ilinin sonunda, yəni may ayının sonunda hədəf kursları və Bakı Ali Neft Məktəbinin ortaq bir layihəsi var. Layihə abituriyentlərin imtahana psixoloji hazırlığı adlı bir layihədir. Təqribən 3-4 gün davam edir. Ölkəmizin tanınmış psixoloqlarla yanaşı, xaricdən, xüsusən Türkiyə və Şimali Kipir Türk Respublikasından psixoloqlar dəvət edirik. Ödənişsiz keçirilən bu seminarlarda şagirdlərimizə psixoloji dəstək göstəririk. Məsələn, burada nələrə diqqət edilir? İmtahan zamanı yaranan həyəcan aradan qaldırılması, imtahan zamanı vaxtın düzgün bölünməsi, imtahana necə hazırlaşmaq lazımdır, necə qidalanmaq lazımdır, yatma rejimi, bilməm deyək ki, oxuma rejimi, hamısına deyinir bu psixoloji layihələrdə və il-ildən bu psixoloji layihələrə, yəni psixoloji dəstək layihələrinə şagirdlərimizin marağın artdığını görürük. Bu da bizi sevindirir. Düşünürük ki, daha uğurlu layihələrə imza atacaq bu psixoloji dəstək layihələri sayəsində. Və mən burada bir yaddaş kitabçası görürəm və yaddaş kitabçasını biraz verilişdən əvvəl varaqladım və gördüm ki, burada bir çox məqamlarla bağlı kifayət qədər məlumatlar var. İmtahan öncəsi nələrə diqqət etməlidir abituriyent, imtahanlara necə hazırlaşmalıdır, valideyn övladına qarşı necə davranmalıdır. Bax, bunu mən istəyirəm ki, biraz sonra sizin dilinizdən eşidək, amma telefon zəngimiz var, telefon zəngini qəbul edək. Axşamınız xeyir olsun, özünüzü təqdim edin, zəhmət olmasa. Axşamınız xeyir.
Mən Əliyev Rəşid, hədəfin köhnə məzunlarındanam. Müəllimlərimi efirdə gördüyüm zaman zəng edib minnətdarlığımı bildirmək istədim. Hansı universitetdə təhsil alırsınız və neçənci kursda? Bəli, mən hədəf kurslarını 670 balla bitirib, Bakı Əliyev Məktəbinin nefqaz mühəndisliyi ixtisasına daxil olmuşam. Hal-hazırda ikinci kursa keçirəm inşallah. Aha. Rəşid, ümumiyyətlə kursda hazırlaşmağın üstünlükləri nələrdir? Biraz əvvəl Emin müəllim bundan danışdı. Mən istəyirəm bir keçmiş abiturient və indiki bir tələbə olaraq siz necə düşünürsünüz? Ümumiyyətlə kurs sizə nə verdi? Sözsüz ki, ən yüksək nəticəni verib. Başqa nələr qazandınız siz? Əsas olanı qazanmışsınız. Yəni sosiallaşma baxımından deyək. Bəli, bəli. Buyurun. Belə deyim, ilk öncə kurs mənə yeni dostlar qazandırdı. Həm müsbət cəhətlərə misal olaraq mən deyə bilərəm ki, burada müəllim şagird münasibətinin yaxşı olması, hər ay keçirilən sınaq imtahanlarında topladığım balın sənə stimul olması, yəni hədəfini tutmaq üçün sənə bir stimul olması və oxuduğun il ərzində yeni müəllimlər görməyin, yeni psixoloji seminarlara qatılmağın və tutmaq üçün cürbəcür dərnəklərə gedib, orada iştirak edib, hədəf kursları sayəsində, necə deyim, maraqlı vaxt keçirmişsiniz. Ay sonda. Aha. Və mən istəyərdim ki, nə çatmır bundan danışaq. Biraz da tənqidi tərəfdən yanaşaq da. Sözsüz ki, tərifləmək bir tərəfə qalsın. Tənqidi tərəfdən, nəyin necə olmasını istəyərdiniz? Belə deyim, mən hədəf kursları oxuduğum müddət ərzində istəyərdim ki, hər il may ayında bizdə dərəcə qurupları açılır. Dərəcə qruplarında da həmişə güclü 650-dən yuxarı bal toplayan şagirdlər yığılır. Yəni, sınaqlarda yüksək nəticə göstərənlər. Aha. Bəli, mən istəyərdim ki, yəni, bu dərəcə qrupu may ayında deyil, sentyabr ayında tutsun və güclü şagirdlər sentyabrdan əgər bir yeri toplanılıb, hazırlaşdırılmağa başlasa, daha böyük nəticə əldə etmək daha yaxşılar məncə. Həm də ki, yüksək nəticə göstərən abituriyentlərin bir arada hazırlaşması daha ciddi rəqabətin təməli bu. Rəqabət də inkişafa doğru yol axarır. Çox sağ olun, təşəkkür edirik fikirlərinizə görə. Elvin müəllim, yəqin ki, növbəti ildən bununla bağlı nələrsə düşünmək olar. Çünki may ayından dərəcə qruplarının yaradılması bəlkə biraz gecdir. Hər halda abituriyentin fikirlərinə münasibət bildirməyiniz yaxşı olardı. Buyurun. Yəni, çox maraqlı bir iradır. Bizdə deməli, dərəcə qrupu çox vaxt mərkəzi ofisdə, yəni nizam filialında təşkil olunur. Yəni, bütün filiallarda il ərzində yüksək bal toplayan şagirdlərimizi sonda bir mərkəzə topluyuruq və onlara daha ağırlaşdırılmış, daha çətinləşdirilmiş proqram əsasında keçirilir. Niyə biz sentyabrdan elə bilmirik? Sentyabrda şagird kursa gəlir, bizim hər ay sınaq imtahanların nəticəsi olaraq biz o şagirdləri seçirik. Gələk o zaman şagirdlər 10-cu sinifdən bizim kursda təhsil alsınlar. 10-cu sinifin sonunda, yəni yüksək nəticə göstərsələr, sentyabrdan onları biz dərəcə qrupuna sala bilərik. Çox sağ olun. Və mən düşünürəm ki, tamaşaçılarda belə bir sual yarana bilər ki, məktəb bu missiyanı öz üzərinə götürüb, məktəb böyük işlər görür. Nəyə lazımdır onda bu zaman kurs və kursçuluq? Amma qeyd eləmək lazımdır ki, kurs məhz bir tərəfdən də təhsilə dəstəkdir. Və məktəbin böyük bir missiyası var, sözsüz ki, məktəb əsl vətəndaş hazırlamaq istiqamətində çox mühüm bir belə deyək, məkandır. Və eyni zamanda bu köməklik deyək, bu dəstək deyək, biraz əvvəl mən qeyd etdim, bu psixoloji tərəflərdən valideynləri maarifləndirmək. İlxan müəllim, bu məsələyə toxunaq və bu məsələnin üzərində biraz valideynlərin mənə gəlir ki, maariflənməsinə ehtiyac var ki, valideyn övladı hazırlaşdığı müddət ərzində ona qarşı necə davranmalıdır. Çünki çox vacib şərtlərdən biridir. Bəzən valideynin övladını qınaması, ona qarşı aqressiv münasibət göstərməsi onun nəticəsinə də çox böyük təsir göstərir. Buyurun. Mən həm sizin sualınızı, həm bundan əvvəl Rəşidə uğurlar arzuluruq. Bizim özü dediyi kimi köhnə məzunlarımızdandır və ən etibarlı məzunlarımızdandır. Ona uğurlar arzuluram və təklif etibarı nümayiş elətdirdi. Bəli, buyurun. Həm təklifi, həm də iradı nöqteyi nəzərdən də qısa cavab verim və sonradan siz tərəfdən ünvanlanan fikrə və təklifə cavab verim. Dərəcə qrupu ilə bağlı və bu ilki şagirdlərimiz də yəqin ki, dinləyəcəksə, biz yeni planlar üzərində çalışırıq. Yəqin ki, dərəcə qrupunu sentyabr ayından təhsil tədris qaydaları baxımından mümkün deyil. Amma may ayından bir neçə ay əvvəl başlamaq, bu ya dekabrdan sonraki aylarda, yanvar-fevral aylarında olmaqla biz dərəcə qruplarını daha əvvələ çəkməklə başlamaq planda var. Əgər bu bizim digər müəllimlərimiz tərəfindən də və mövcud tədris prosesində özünü təsdiqləyərsə, bu belə olacaq. Qaldı valideynləri bundan bağlı necə
bu təhsil bacarıqlarını və yaxud da tədris alma imkanlarını daha yaxşı mütəşəkkil mənimsəmə baxımından valideynlər nə eləyə bilər? Və yaxud da bu kurs niyə mövcuddur orta məktəb ola-ola sualı meydana çıxdıqda? Məncə, səhv eləmirəmsə, mən bu verilişlərin birində qeyd eləmişəm. Hər bir şeyin yaranması üçün, hər hansı bir kurs olsun, müəssisə olsun, bunun üçün bir mütləq zərurət lazımdır. Mənə elə gəlir ki, kursun açılması da bir zərurətdən yaranıb. Və istənilən halda hansı tərəfdən baxsaq, bu təhsil və tədrisə dəstək olmaq üçün və öz faydasını vermək üçündür. Nə zamansa buna ehtiyac olmayacaqsa və bu qapıları döyən, müraciət edənlər olmayacaqsa, demək ki, bu təhsil müəssisəsində olmayacaq. Valideynlər nə etməlidir? Siz də və digər həmkarlarım da bunu təsdiqləyir ki, valideynlər övladlarına qarşı daha soyuqqanlı və bu soyuqqanlığın içərisində maksimum tələbkarlıq göstərməlidir. Həm də onu inandırmalıdır. İnandırmalıdır və şagirdin təhsil müddəti, evdə olduğu müddətdə öz dərsini mənimsəməyi, dərs çalışmalarının içində olmalıdır. Özü tamam başqa təsəvvürlərdə olub, sadəcə quru-quru sözlərlə niyə dərs oxumursan, dərs oxuduğu görmürəm, bu tam mənasızdır sənin çalışmağın. Burada bir də önəmli məsələ bu kursçuluqda təhsil ödənişli olduğu üçün maddi təminat valideyni ən çox narahat edən məsələdir ki, ödəniş ödəyir, mütləq nəticə olmalıdır. Bu həyəcan, bu belə deyək də, fikir dağınıqlığı şagirdlə, yəni övladla valideyn arasında belə deyək, problemlər çıxara bilər. Mütləq soyuqqanlı olub, işi daha keyfiyyətli tələb eləmək üçün dərslərdə iştirak etməlidir. Biz nə təklif edirik valideynlərə? Bizim bütün auditoriyalarımız valideynlər üçün açıqdır. İstənilən vaxt, heç xəbər etmədən, sadəcə filialın qapısı döyməklə gəlib dərsdə otura bilər. Və bununla bağlı mütləq şagirdin belə xəbəri olmadan gəlməsi daha təbii haldır. Gəlsin, dərsləri dinlənilsin, həm müəllimin, həm şagirdin, övladının dərs mənimsəmə imkanlarına baxsın, tələbi, təklifi, iradı varsa bunları bildirsin və həmin tələb təkliflərinin üzərində dura bilmək vərdişlərini artırsın. Və yəqin veriliş müddətində deyəcək, bu üstünlüklərə, bu bacarıqlara sahib olan, yəni öz övladını daha yaxşı izləmə imkanı olan valideynlərin övladlarının nəticəsi mütləq yaxşı olur. Çox sağ olun, təşəkkür edirik. Əziz tamaşaçılar, xatırladıram ki, bizimlə canlı ünsiyyətə girə bilərsiniz və 404-1165 nömrəli telefona zəng vurmaqla suallarınızı ünvanlaya bilərsiniz, fikirlərinizi bildirə bilərsiniz. Və qeyd edeyim ki, İctimai Televiziya və Hədəf Kursları birgə olaraq abituriyentlərə kömək məqsədi ilə abituriyentin hədəf saatı ayda bir dəfə olmaqla ötən ildə veriliş yayımlayırdı. Həmin verilişin bu mövsümdə, demək olar ki, həmin layihənin ilk verilişidir. Növbəti aylarda biz hər dəfə verilişimizdə burada lövhəni yerləşdirəcəyik. Bizim hədəf kurslarının müəllimləri həmin o lövhə qarşısında dayanaraq abituriyentlərin qarşılaşdığı çətinliklərlə bağlı onların suallarını cavablandıracaq. Yəni birbaşa tələbə qəbul üzrə dövlət komissiyasının proqramında tələb olunan nələr ki var, bunlarla bağlı siz test banklarından, eyni zamanda dərsliklərdən suallarınızı ünvanlayıb elə buradaca cavabını tapa bilərsiniz. Və eyni zamanda qeyd edim ki, valideynlərin övladlarının hazırlığı prosesində hansı məlumatları öyrənmək istəmələrinə də burada çalışacaq ki, biz cavab verək. Və eyni zamanda qeyd edeyim ki, abituriyentin yaddaş kitabçasından biraz əvvəl danışdıq. Burada çox dəyərli məlumatlar var və sizin qeyd etdiyiniz o sistemlilik məsələsi ki var, sistemliliyin içərisində məhz digər amillər ki var, biz onu nəzərə almırıq bəzən. Həmin o amillərdən, misal üçün, imtahan anında şagird necə davranmalıdır, imtahan səhəri necə davranmalıdır, imtahan əsnasında abituriyentin hansı problemləri ola bilər, nə ilə qarşılaşa bilərlər, abituriyent imtahana hardan və necə başlamalıdır, yəni sual kitabçası gəldikdə. Bütün bunlarla bağlı bu yaddaş kitabçasında çox dəyərli məlumatlar var ki, əvvəlcə bunu oxuyub mənə elə gəlir ki, sonra nəyəsə başlamaq daha böyük və daha istənilən nəticəni əldə etməyə aparan yol ola bilər. Qeyd edirlər ki, bizim rejissorlarımız telefon zəngi var. Axşamınız xeyir olsun, buyurun, eşidək sizi. Axşamınız xeyir. Özünüzü təqdim edin, zəhmət olmasa. Məsələ Vasif Cəbrayıl rayonunda məcbur köçüyüm. Buyurun. Mən hədəf kursunda uşağımı göndərmişəm. Bəli. Yəni, imtihan o bölünübdür. Yəni, müəllimlər də salam deyirəm, biz istəyirəm, bağışlayın hamımızın deyək. Buyurun, zəhmət olmasa televizorun səsini alarsınız və qısaca olaraq sualınızı eşidək, çünki digər telefon zəngləri də var və çalışacaq ki, biz hər kəsin sualını cavablandıraq. Belə ki, uşaq orada mən bilməliyim ki, A, B, C qruplara bölünüb, uşaq elə belə ki, onu bilməliyim, o nə səbəbə görə? Aha, aydındır sualınız. Niyə görə qruplara bölünüb?
ABC qrupu. Valideynə təşəkkür edirik. Övladını əminərlərə veribdi, narahat olmasın. Qrupların ABCD şəklində bölünməsi təbii ki, abituriyent sayına görədir. Biz valideynlərlə ilkin mərhələdə danışıqda da bunu qeyd edirik ki, qruplarda müəyyən say məhdudiyyəti var. Yəni, gəlin açıq etiraf eləyək ki, 15 nəfərli şagirdlə bir qrupda müəllim üçün çalışmaq, 45 dəqiqə müddətində çalışmaq çox çətin olur. Bu baxımdan say məhdudiyyətini saxlamaq üçün paralel qruplar yaranır. Bu qrupları isə biz istədiyimiz şəkildə bölə bilmərik. Təbii ki, təhsil müəssisəsində təhsilə söykənilməlidir, tədrisə söykənilməlidir bütün silahatlar. Bu baxımdan da biz qruplarda səviyyə təsbit imtihanları keçiririk. Böyük əksəriyyəti məlumadır ki, aprel imtihanda hədəf kurslarına qəbul imtihanı keçirilir. Amma bəzi abituriyentlər, xüsusən rayon yerlərində yaşayanlar, bəzən bu imtihandan xəbərdar olmurlar, məlumatsız olurlar. Daha sonraki müddətdə bizə müraciət elədikdə isə biz həmin abituriyentləri dərs ili başlamamış növbəti bir imtihan edirik, qrupların səviyyə imtihanı deyirik buna. Və bu səviyyə imtihanında abituriyentlərin topladıqları ballara görə onların qrupları müəyyənləşir. Təbii ki, bu qruplarda müəyyən bal səviyyələrinə görə, yerləşdiklərinə görə sonrakı müddətdə təhsil almaları onlar üçün daha sərfəli olur və daha keyfiyyətli olur. Bəzən valideynlər narahat olur ki, mənim övladım niyə A-ya yox deyə düşdü. Bu, onun ilkin mərhələdə topladığı bala görədir. Yəni, ola bilsin ki, növbəti aylarda həmin şagird digər qruplara keçid alacaqdır. Sınav imtihanları nəticəsində olaraq qrupların dəyişir və daha güclü biliyə sahib olanlar bir qrupda cəmlənirlər. Bu, herhalde müəllim üçün də rahatdır. Eyni zamanda şagirdlərin də sağlam bir biraz əvvəl qeyd etdiyimiz kimi rəqabətin yaranmasına şərait yaradır. Biz abituriyentlərdən danışdıq. Mən istəyərdim ki, digər istiqamətlər də varmı Emin müəllim? Bu mövzu ilə bağlı mən bir daha qayıdım da, bu bizim daha öncə məzunumuz Rəşid bəyin söylədiyi bir məsələ vardı. Dərəcə qruplarının niyə məhz may ayında açılması? Əslində ilkin məsələdə Məhəmməd müəllim qeyd elədi. İlkin mərhələdə şagirdlər kursa yazılırsa, daha öncəki illərimizə baxdı, şagird sayı yetərli deyildi. O zaman qruplara bölmək biraz çətin olurdu səviyyə məsələsi. Artıq o problemləri biz aradan qaldırmışıq. Hazırki vəziyyəti A, B, C, D-yə bölünməsi istənilən halda valideynlərə biz iclasımızda da bunu qeyd elədik. Bu il artıq geniş miqyasda biz kütləvi olaraq bütün valideynlərimizlə görüş keçdik. Bu görüşlərdə də xüsusi olaraq qeyd elədik ki, bu A, B, C, D məsələsindən narahat olmasınlar. Səbəb isə səbəb bu uşaqların nəticəsinə görə yerləşdirməsidir. Bu da ilkin mərhələdə bizim dərəcə qrupu anlayışına gəlib çıxmış olur. Çox sağ olun. Biz abituriyentlərdən danışdıq. Digər istiqamətlər üzrə də hazırlıq sözü ki, vacibdir. Burada magistr var, burada müəllim imtihanına hazırlıq məsələsi var, burada xarici universitetlərdə, xaricdəki universitetlərdə təhsil almaq istəyində olan insanlar var. Bax, bu istiqamətdə mən istəyərdim ki, söhbətimizi davam elətdirək. Başqa hansı tərəflərdə siz hazırlaşmaq istəyənlərə köməklik edə bilirsiniz? Buyurun. Orxan Hanım, deməli, hədəf kurslarının əsas istiqaməti Azərbaycan Respublikası ərazisində keçirilən qəbul imtihanlarına hazırlıqdır. Yəni, tələbə qəbulu üzrə dövlət komissiyasının imtihanları, dövlət qulluğu məsələləri üzrə komissiyanın keçirdiyi imtihanları, gömrük orqanlarına keçirilən qəbul imtihanları, yəni, bu imtihanları hazırlaşdırırıq. Yəqin siz demək istəyirsiniz, xaricə uşaq göndəririk və yaxud da xaricdə təhsillə bağlı. Ümumiyyətlə, onunla da bağlı sözsüz ki, sualım olacaq, Elvin müəllim. Yəni, bütün istiqamətlər üzrə demək olar ki, hazırlıqdan məşğul olursunuz. Və mən ən çox maraqlandıran bir məsələ var. Biz daha çox reklamlarda da görürük, kütləvi informasiya vasitələrində də görürük ki, atestatsız universitetlərə qəbul. Ümumiyyətlə, sizin kursda da belə nələrəsə tətbiq olunurmu? Belə istiqamətdə fəaliyyət göstərirsinizmi? Atestatsız hansısa xarici ölkədə qəbula siz də dəstək olursunuzmu? Yox, biz yəni xaricdə təhsil şirkəti deyilik. Təbii ki, xaricdə təhsil şirkətləri və ya xaricdə mövcud olan müəyyən universitetlər özləri bizə müraciət edirlərdi, şagirdlərimizi bizə yönləndirirdi. Biz hər bir halda bu sözləşmədən qaçırıq. Biz şagirdlərimizi imtahana hazırlaşdırırıq, resku ərazisindən keçirən imtahanlara. Onlar yüksək bal topladıqdan sonra şagird özü qərar verir. Məsələn, bizim əməkdaşlıq elədiyimiz Türkiyənin Sabancı Universiteti var. Sabancı Universiteti Türkiyədə və Avropada tanınmış bir universitetdir. Eyni zamanda dövlət proqramına düşən bir universitetdir. Düşüb və təhsil almaq istəyən tələbələrimizə də məhz dövlətimiz tərəfindən dəstək olunur ki, məhz bu universitet siyahıda var. Bəli, məsələn, keçən bizim iki yüksək bal toplamış tələbəmiz Sabancı Universitetini seçdi. Yəni 650-dən yuxarı bal toplamışlar. Dövlət proqramına düşdülər. Orada təhsil alırlar. Gələnlər onlar təhsillərini MIT-də davam etdirəcəklər. Yəni burada bizim xidmətimiz sadəcə kurs adına və ya şagird adına deyil, Azərbaycan adınadır. Yəni bir neçə ildən sonra onlar Azərbaycan artıq yüksək səviyyə mütəxəssis olaraq dönəcəklər. Yəni istiqamət verə bilirsiniz, hansı ki, IELTS-dən, TOEFL-dan yüksək nəticə göstərənlər, eyni zamanda Türkiyədə YÖS imtahanı var. YÖS bal. Yəni imtahansız universitetə qəbul olmaq, qəbul olduqdan sonra şagird onun dəyərini bilmir.
Təbii ki, gedib orada da ən aşağı fakültədə belə təhsilini davam etdirə bilmir. Yəni bir ildən, iki ildən sonra yenidən müraciət olunur. Kömək eləyin, burada bilməm, köçürülmə olsun, fərvad olsun. Yəni bu tip hallar baş verir. Onca gələcəkdə də diplomun tanınıb-tanınmaması da sual altındadır, sözsüz ki. Onu deyə bilmirik. Ona görə ən yaxşı nəticə elə əlində olan nəticə ilə hansısa universitetin qapısını döyməkdir və tələbə qəbul komissiyasında, siyahıda, jurnalda adı çıxmaq məsələsidir. Və davam eləyək bir məsələ ilə bağlı mən istəyirəm sual cavablandıraq. Valideynlərin ən çox narahat eləyənlərdən biri, narahat eləyən məqamlardan biri də mənim övladlarıma dərs deyən müəllimlər necə seçiləcək? Budur. Müəllim seçimin necə həyata keçirirsiniz? Elxan müəllim, buyurun. Gözəl sualdır. Mən ilk öncə burada valideynlərin bu həssaslığını da başa düşmək olar. Müəllim necə seçilir? Bizim hədəf kurslarının müəllim qəbul imtahanları olur. Müəllim qəbul imtahanlarında minlərlə müəllim müraciət edir müxtəlif fənlərdən. Biz həmin müəllimləri ilkin mərhələdə biliyini yoxlayacaq suallarla imtahan edirik. Və hər bir fənnə aid olan müəllimlərin içərisindən ehtiyacımız olanın 2 və yaxud da 3 misli miqdarında biz müəllimləri ikinci mərhələ üçün dəvət edirik. Və sözsüz ki, ən yüksək bal toplayan müəllimləri. İkinci mərhələdə biz həmin müəllimlərin psixoloji bizim şagirdlərə dəstək etmə imkanlarını, dəstək olma imkanlarını, onun nitq bacarıqlarını, dərsini təqdim etmək bacarıqlarını, kollektivçilik imkanlarını, çünki bayaq şagirdimiz də qeyd elədi ki, mən orada yaxşı kollektiv gördüm. Biz ən önəmlisi müəllimlərin kollektivçilik imkanlarına baxırıq. Hər hansı bir mövzu üzrə dərsini izah etmək bacarığına baxırıq. İndiyə qədər ki, fəaliyyətində qəbul proqramlarını, dərs vəsaitlərini, orta məktəb dərslərinə bələdçiliyini tamamilə yoxlayırıq. Və ikinci mərhələdən də uğurla keçən müəyyən qism müəllimləri biz üçüncü mərhələyə çağırırıq. Üçüncü mərhələdə isə həmin müəllimlərin birbaşa şagirdlərlə üzbəüz deyək ki, ünsiyyətini biz müşahidə edirik. Yəni, əvvəl bizim qarşımızda olan göstərdiyi performans praktiki olaraq şagird qarşısında necədir? Və biraz da şagirdlərin həmin müəllimə olan münasibətini əsas götürürük. Çünki bizim müəllim baxış bucağımızdan ona peşəkarlığına verdiyimiz qiymət şagirdin biliyi ala bilmək bazarığı ilə üst-üstə düşüb-düşmədiyini yoxlayırıq. Əgər şagirdlər də həmin müəllim haqqında, mən bu müəllimi başa düşdüm, dərs izahı yaxşıdır və yaxud da başa düşmədiyi hər hansı bir mövzu ondan alandan sonra öz dəstəyini bildirirsə ki, bu müəllimlə biz işləyə bilərik. Biz bu prosedurlardan keçməklə müəllimləri seçirik və bu baxımdan valideynlərimiz tam arxain ola bilər ki, hədəf kursları, ən çox önəm verdiyi məsələlərdən biri müəllim seçimidir və bizim müəllimlərimiz bizim bu işin içərisində brendləşmək imkanlarını əldə edirlər, çünki böyük bir həm də təcrübə keçmiş olurlar. Bəli, sözsüz biraz əvvəl sujetdə də biz izlədik, hər bir müəllim eyni zamanda tədrisdən əvvəl, yəni tədrisə başlamazdan əvvəl sizin hazırladığınız vəsaitlərlə şagird qarşısına çıxır. Bunun özü də məhz müəllimin müəllifliyi, yəni əlində tutduğu kitab məhz onun müəllifliyi, kursda çalışan müəllimlərin müəllifliyi əsasında hazırlanmış kitablar olur. Bu da hər halda sözsüz ki, savadlı müəllimləri öz ətrafında cəlb etməyi tələb eləyir. Ümumiyyətlə, Elvin müəllim, biraz əvvəl biz layihələrdən danışdıq və mənim diqqətimi çəkən ən maraqlı layihələrdən biri Anamın kitabı layihəsi idi. Eyni zamanda Avropa oyunlarında sizin ədəbiyyatçılarımızla bağlı çox maraqlı bir layihəniz var idi. Bununla bağlı istəyirəm məlumat verəsiniz. Bu, sözsüz ki, tədrisdən əlavə bir istiqamətdir, tədrisdən əlavə bir xidmətdir. Çünki ətrafınızda biraz əvvəl qeyd etdiyimiz kimi o savadlı və kifayət qədər xidmət etməyi öz qarşısına məqsəd qoyan insanların hər halda düşüncələrindən, fikirlərindən, ideyalarından faydalanmaq lazımdır. Doğrudur. Yəni, biz bu işə başlayarkən, yəni hədəf kursları yaranarkən də bir qrup gənc, könüllü müəllim bu işə başladı və bizdə sadəcə yəni, kursda dərs deyib, uşaq hazırlaşdırıb, ali məktəbə qəbul olsun məqsədimiz o deyildi. Məqsədimiz ölkəmizdə son illər aparılan təhsil strategiyasına bir tövbə verməkdir. Gənc nəslin savadlı, marifli şəkildə yetişməsinə tövbə verməkdir. Buna görə də hədəf kursları bir hədəf nəşrlərini təsis etdi.
və 2014-cü il oktyabr ayında Milli Elmlər Akademiyası Nizami adına Ədəbiyyat İnstitutu, Gənc Tamaşaçılar Teatrı və Hədəf Nəşirlərinin bircə layihəsi elan oldu, Anamın Kitabı adlı. Və bu Anamın Kitabı müsabiqəsi gənc yazarlar arasında pyes müsabiqəsi idi. Oktyabr ayında mükafatlandırma oldu və birinci yerə çıxan gənc yazarın pyesi artıq Gənc Tamaşaçılar Teatrında səhnəyə qoyulacaqdı. Bu il isə 2015-ci il oktyabr ayında ikincisi düzənlənəcək və düşünürük ki, bu bir ənənə halını alacaq. Və buradan da fürsətdən istifadə edib biz yazarlarımıza müraciət eləyə bilərik, səslənə bilərik ki, əgər pyes müsabiqəsində iştirak edə bilərlərsə, hedef.edu.az doğrudur. Yəni bu il üçün artıq pyeslərin qəbulu dayandırılıbdır, avqustun sonunda dayandırılıbdır, amma gələn üçün müraciət eləyə bilərlər. Bəlkə bunun vaxtını biraz uzadasınız? Artıq müsbət heyətin qərarıdır, biz onu uzada bilmək. Çünki artıq pyeslərin, müsabiqəyə təqdim olmuş pyeslərin oxuyurlar. Kifayət qədər təqdim olunub mu? Bəli, bəli. Artıq onlar qərar verir, qiymətləndirilir. Bəli, ona görə oxunması nəzərdə tutulduğu üçün yəqin ki, vaxtı avqustda. Və eyni zamanda ədəbiyyatçılarımızla bağlı, İlxan müəllim, siz də həmin belə deyək, məlumatlandırıcı buklitlərin, kitabçaların, mənə elə gəlir ki, həm müəlliflərindən birisiniz, ona xidməti olanlardan birisiniz. Bu nə, hansı istiqamətdə bizə tanınmağımıza tövbə kimi ola bilər? Əvvəldə qeyd etdiyiniz kimi, bizim dərs vəsaitlərimiz, müəllimlərimizin bizim dərs vəsaitlərindən istifadə etməsi, anamın kitabı müsabiqəsi və burada iştirakçılar, hər biri bizim çoxşaxəli fəaliyyətimizin güzgüsüdür, göstəricisidir. Qeyd edim ki, bayaq anamın kitabı müsabiqəsində bağlı deyir ki, o həmin o piyeslərin sonradan kitab halında çıxması növbəti mərhələdə anamın kitabı müsabiqəsində qoşulanlar üçün bir cığırdır, yoldur. Və işin daha bir pillədə onun üzərinə qoyulması üçün bir samballı bir əldə olan materialdır. Dərs vəsaitlərimiz həm vəsaitlər baxımından, həm test topluluqları baxımından və digər əlinizdə sizin olan abituriyentin yaddaş kitabı və digər sosial, psixoloji vəziyyətlərə dəstək olan kitablar baxımından bizim işimizin istiqamətlərini müəyyənləşdirir. Və sentyabr ayının ilk həftələrindən dərslər başlandığı andan biz həmin vəsaitlərlə şagirdlərimizi təmin edirik. İlk növbədə yaddaş kitabçasını biz onlara paylayırıq. Həmin yaddaş kitabçası əsasında seminarlarımız başlayacaq. Həmin seminarlarda valideynlərin iştirakını təmin etməyə çalışacaq. Dərs vəsaitlərimizdən və test toplarımızdan istifadə ilə bağlı bizim filial müdürləri və digər vəzifəli şəxslər məlumat verirlər. Mən başçı sualın davamını gətirim. Yəni ikinci sualınız, bilirsiniz ki, iyun ayında 2015-ci iyun ayında birinci Avropa oyunları keçirildi ölkəmizdə və ölkəmiz çox yüksək səviyyədə bu oyunları keçirdi. Biz hədəf kursları və hədəf nəşrləri olaraq Mədəniyyət Nazirliyi ilə birgə bir layihə həyata keçirdik. 20 Azərbaycanın tanınmış ədəbiyyatçısının əsərlərini və həyatını Nizami Gəncəvidən başladıq, Anara qədər, bəli. Onların əsərləri, həyatı ingiliscə tərcümə olundu, nəfis şəkildə ölkəmizdə fəaliyyət göstərən xarici ölkə səfirliklərinə, iştirakçılara, Azərbaycanın xarici ölkələrdəki səfirliklərinə göndərildi. Yəni bir növ hədəf nəşrləri və hədəf kursları olaraq Avropa oyunlarına bu tip dərslərimizi göstərdik. Bəli, davam edirik, vaxtımız çox az qalıb, ona görə mən istəyirəm, kifayət qədər də mövzular var və kifayət qədər də danışılası söhbətlərimiz var, amma mən istəyirəm ki, Məhəmməd müəllim, bu ixtisas seçimi ilə bağlı kurs olaraq daha çox valideynlərə dəstək olmağın əsas tərəflərindən biri də budur. İxtisas seçimi, şagirdi hansı ixtisasa yönəltmək? Bu, əvvəldən hər halda hər bir şagirdin balına uyğun olaraq onun istiqamətləndirilməsi deyək və yaxud onun artıq yekun nəticə əlində balı var, ona uyğun seçim eləmək lazımdır ki, bu abituriyent yüksək bal yığmasa da müəyyən belə deyək, orta balla öz arzusuna çatsın. Bu da hər halda bilən adamın məsləhəti ilə olduqda şagird arzusuna çatmış olur. Bunu necə həyata keçirirsiniz, necə dəstək olursunuz bu işlərə? Təbii ki, Orxan bəy dedikləriniz də tam həqiqətdir. Belə məsələlər var. Əslində, tam öncəsindən başlasaq, ilk olaraq abituriyentin düzgün yolda olması üçün, yanlış yerə yönəlməməsi üçün ixtisas qrupunu düzgün seçməlidir. Bəzən valideynlər öz arzularına, istəklərinə uyğun olaraq bunu həyata keçirmək istəyirlər. Kursda tanıdığımız müddətincə bəzən valideynlər olur ki, mənim övladım həkim olsun deyə
gətirib 4-cü qrupa qoymaq istəyirlər. Amma sınav imtihanlarında bəlli olur ki, bu abituriyentin 4-cü qrupdan daha çox 1-ci qrupda uğur əldə edə bilər. Ən vacib məqamlardan biridir. Valideyn deyir ki, mənim oğlum həkim olmalıdır. Siz bunu buradan mənə həkim kimi yekun olaraq təhvil verin. Amma təəssüf ki, bu işi bəzən valideynlər öz arzularına uyğun qurmaq istəyirlər. Pedaqoqların bir məsləhətlərini eşitmələrini biz də tövsiyə eləyərdik. Və ikinci bir mərhələ, artıq o həyəcanlı günlər geridə qalır, tələbə qəbulu artıq başa çatıbdır, qəbul imtihanı, ixtisas seçimləri başlayır və bu zamanda eyni biz problemlərlə rastlaşırıq, amma təbii ki, sona qədər abituriyentlərin yanındayıq. Hətta minimum ballarla ali məktəbə qəbul olmaq şanslarını belə sınayırıq və bundan da uğurlu nəticələr əldə edə bilirik. Çox sağ olun. Mən yekun olaraq, çünki vaxtımız biraz əvvəl qeyd etdiyim kimi çox az vaxtımız qalıb, 3 dəqiqə. Valideyn övladının dərs fəaliyyətini demək olar ki, necə izləməlidir? Eyni zamanda bir kurs olaraq necə hesabat verirsiniz valideynə? Qısaca olaraq bunu sizdən işləyək. Qısaca o məlumatı verək ki, valideyn qarşısında biz istənilən vaxt əvvəldə qeyd etdiyim kimi tədris prosesi baxımından qapılarımız açıqdır. Biz dəvət edirik o valideynləri gəlib dərslərdə otursunlar. İndiyə qədər hesabatımız elektron qiymət cədvəllərini, qiymət şkalalarını onlara göstərməkdir və texniki problemlər, xüsusilə də valideynlərin yaşadığı texniki problemlər həmin qiymətlərə çatmaqda, nəticəyə, hesabata baxmaqda sıxıntılar yaşadırdı və biz bu ildən valideynlərə vermə hesabat şəklimizi dəyişmişik və sinif jurnalları tətbiq etməyə başlamışıq. Sinif jurnallarında şagirdlərin sırf orta məktəb tədris prosesində olduğu kimi gündəlik, həftəlik, aylıq və ilin sonunda illik hər bir qiymətləri hesabat şəklində göstərilir və valideynlər istədiyi zaman kursa müraciət etməklə həmin jurnallardan o nəticələri görə biləcəklər. Çox sağ olun. Hər bir abituriyent hazırlaşır və yekun olaraq hansısa bir ixtisasa sahib olur. Kariyer arxasınca iş hansı sahədə işləmək? Bu istiqamətdə siz hədəfçi olan, bir zamanlar hədəfçi olanlara hansı köməklikləri göstərirsiniz? Eyni zamanda mən bildiyim qədər sizdə təlim klubları da var və təlim klublarından da yararlanmaq istəyənlər sizə müraciət edə bilər. Elvin müəllim, səhv eləmirəmsə, bu məsələlərə daha çox siz nəzarət edirsiniz. Bəli, Orxan müəllim, mənim vəzifəm hədəf kurslarında layihələr üzrə baş direktoru müavinidir. Yəni biz gələb bir neçə veriliş ayıraq ki, sırf layihələrimizi satdıra bilək. 5 il bundan əvvəl biz hədəf karyera mərkəzini yaratdıq. Mərkəzi yaradarkən əsas məqsədimiz bizdən məzun olan şagirdləri ətrafımıza toplayaq. Universitetdə nə iş görürlər, universitetdən sonra hansı işlə məşğul olacaqlar, onları maraqlamaq istədik. Amma gördük, yəni şagirdlərimizin, məzunlarımızın marağı o qədər geniş oldu ki, məcbur artıq bir idarəyə çevrildi hədəf karyera mərkəzi. Hədəf karyera mərkəzi tərkibində hədəf təlim klubu keçirilir. Məsələn, həftəlik keçirilən bu təlim klubunda ilk olaraq biz menecerlik, təhsil menecerliyi, ondan sonra bilməm psixoloji dəstək, özünü şəxsi inkişaf, oradan başladı gəldi, necə müəllim olmaq olar. Yəni, bir çox istiqamətlərdə fəaliyyət göstərirsiniz. Əslində, bizim verilişimizdə də məqsədimiz o idi ki, növbəti aylarda davam edəcəyimiz, hansı ki, abituriyentin hədəf saadı layihəsi çərçivəsində nələrə toxunacağıq, hansı istiqamətlərdə biz abituriyentlərə dəstək olacağıq, valideynlərə informasiyalar, maarifləndirici məlumatlar ötürəcəyik. Bunlarla bağlı əvvəlcə istədik ki, biz məhz hədəf kurslarının fəaliyyəti ilə bağlı məlumat verək ki, sonra biz nələri etməyi qarşımıza məqsəd qoymuşuq, bununla bağlı kifayət qədər verilişdə danışaq. Vaxtımız yekunlaşır, mən sağollaşmazdan əvvəl bir məqamı vurgulamaq istəyirəm ki, istənilən bir istiqamətdə əgər hansısa bir fəaliyyət sahəsi maariflənməyə, təhsilə yönəlibsə, o sahəni dəstəkləmək lazımdır. Növbət açıq dərsdə görüşmək ümidi ilə sağ olun, salamat qalın.